Kamran bəy gəlibdir. Onun ardından başqaları yavaş-yavaş yığışır. Yəqin ki, bu verilişimizdən sonra da kütləvi şəkildə bizim redaksiyamıza bir axın olacaqdır. Açığı deyim ki, mən o gündə sizə dedim, dostlar, bu cinayət işinin necə baş verdiyinə bağlı bizim Qalib müəllimlə bir xeylə söhbətimiz olub. Hətta mən kişiyə demişəm ki, Qalib müəllim, mən sizin dediklərinizə heç birinə inanmıram, xahiş edirəm, mənim otağımı tərk eləyin. Belə bir söhbət olub aramızda. Mən sizə inanmaq istəmirəm. Belə bir şey mümkün deyil olsun. Ondan sonra danışmışıq Qalib müəllimlə, yenidən oturmuşuq, təzədən müzakirə eləmişik. Yavaş-yavaş detallara varmışıq. Çünki bu kişi özü də bilmir nə baş verir. Vətəndaşın əmlakını ələ keçirmək üçün, pulunu, malını, dövlətini, mülkünü ələ keçirmək üçün elə bir cəbəlli iş görüblər ki, elə bir qarma-qarışıq, dolaşıq bir iş görüblər ki, vətəndaşı özü də anlaya bilmir ki, nə baş verir. Amma bir vaxt da ayrılır, baxır, görür ki, ev də gedib əldən, üstəcək kredit adı ilə götürüldüyü pula ödədiyi pullar da gedib əldən, hər şey gedib əldən, bu qalıb göydə. Artıq məhkəmə qərar verib ki, evi boşalt. Bu bir nəfər olsaydı, qalib kişi olsaydı, yenə mən deyərdim ki, dərd yarıdır, ola bilsin, burada hansısa bir problem var. Artıq cəmi cümlətəni 3-4 günün içərisində 14 nəfərə yaxın şikayət üzə çıxıbdı. Dediyim kimi, bir daha biz bunu Allah qoysa işlandırandan sonra görəcəyik nələr çıxacaq ortalığa. Belə bir cinayətə qol qoymaq hər oğlun işi deyil. Yəni dırnaq arası oğlun işi deyil. Hər kişi bu işi görə bilməz. Onun arxası bir yerə dayanmasa. Belə bir məsəl var. Məsələ onlardan qıraq, özlərinə götürməsin, deyək ki, arxalı köpək qurt basar. Və bu adamın da Ehtiram adlı adamdır, eləmi? Ehtiram Əliyev adlı bir adamdır. Bu adamın da deməli, arxasında kifayət qədər ciddi adamlar durur ki, dayısı oğlu yeni seçdirilən deputatdır, dayısı keçmiş bank sahibidir, indi hal-hazırda bir universitetin, Allah hamısını açıqlayacaq universitetin rektorudur, özü faktor leasing şirkətinin təsisçisidir bilmirəm, icraçı direktorudur bilmirəm, yəni işin başında duran adamdır. Niyə məhz bir notariusla bu işlər hamısı görülür, bu qanunsuzluqlara gedir, niyə dövlətin qanunlarını tapdalayıb keçir, məqsəd nədir? Niyə bu adamlar qorxmurlar, bu qədər ürəklidirlər, niyə məsələn Respublika Prokurorluğuna olunan müraciətdən dolayı vətəndaşın şikayəti ünvanlarını Suraxanı rayonuna, prokurorluğuna nəyə görə müstəntiq bu işi bağlayır? Niyə təzədən məhkəməyə müraciət olunandan sonra məhkəmə həmin müstəntiqin qərarını ləğv edib yenidən istintaqa qaçırması üçün Suraxanıya göndərir? Yəni, bunlar niyələrin hamısının həm bu qardaşlarımızla, həm də gələcəkdə, yəni sabah, büyüsü gün, ola bilsin ki, bazar günü gələn birinci gün gələcək şikayətçilərlə bu şəbəkə vətəndaşları necə yolla, hansı yollarla aldadıbdır? Əmlakını necə mənimsəyibdir? Heç kəs dur deyə bilmir. Qalib müəllim, xoş gəlmisiniz studiyamıza. Hərçəndir ki, mən hər dəfə studiyama gələnlərə bu sözü deməyə məcburam, xoş gəlmisiniz. Amma adətən qonaq gələn, yeyib içməyə gələn adama deyirlər xoş gəlmisiniz. Amma sizinki elədir ki, bu xoşluqla deyil. Muğam Bankın prezidenti, keçmiş prezident sahibi Əhməd Vəliyev hal-hazırda Odlar Yurdu Universitetinin həm təsisçisidir, həm də mən bilən rektorudur. Onun da oğlu var, hal-hazırda parlamentə seçdirildi. Samir Vəliyev deputat oldu. Bunların bir qohumları var. Yəni, Samirin bibisi oğludur. Bu, Əhməd Vəliyevin isə batısı oğludur. Ehtiram, familiyasını dəqiq bilmirəm, Azərbaycan vətəndaşları hər addım başı dələduzlarla üz-üzə gəlir. Və indi elə bu işıqlandıracağımız məsələ də budur. Ehtiyac üzündən dələduz şirkətə uzaq gələn iki faktik olar bu dəqiqə. Şikayətçimiz var burada. Söz düzəm. Deməli, Vüqar müəllim, 2022-ci ildə iyul ayında mən 50 min pul lazım idi mənə. Bu səbəbkarlar oldu, bir tanış biliş ki, bəs belə bir şirkət var, yer var. Yəni, bankda incidirlər, incitmirlər. Yəni, gecikmən varsa, nəyin varsa, pul biraz çətinliklə alırsın. Bunlar rahatdır. Burada, məsələn, gəlib evə baxırlar, bəyənirlərsə, razılaşma olur. Faktor leasing. Faktor leasing. Bəli, faktor leasing. Bunlara müraciət elədim. Bunların nümayəndələri gəldi, baxdılar, evi bəyəndilər. Ora, bura, notarius var. Bu, Nərmanovda. Nərmanovda. Bəli, bəli. Ay, vay, vay, vay. Gəl orada, da orada ucaq pulu verək sizə. Evdə mənim qardaşımın adınadır, Qurbanın, Kərimov Qurban. Qardaşım da belə bu latın hərfini oxuya bilmir. Zəif təhsillidir, orta təhsillidir belə. İndi təbii ki, orada qardaşım olmalıdır da imza atan, qol çəkən.
bir belədə bir qalınlığında da. Bura qol çay, ora qol çay, bura qol. Bəli, tez. Yəni belə tutur. Bura gedib aça-aça deyir. Bura qol çay, ora qol. Bəli, bəli. Pul lazım deyilsən ha? Necə gedişdirirsən? Qol. Bəli, bəli. Təzi hədən. Məsələn, qardaşıma 2-3 dəfə bir qolu çəkdiribdilər. Ki bura bir qol çay, yox, bu alınmadı. Qoydular qırağa. Bura qol çək. Yox, alınmadı buna. Bu başa düşülmədi. Bu nə demək idi ki, bu? Bura qol çək, təzən varağı qoy qırağa. Bax, belə pulu götürəndə bizə 50 min lazım idi. Orada sonuncu şeydir də, qol çəkirsən, pulu götürürsən. 58.600 yazılıb. 58.600 pul yazılıb. Amma necə pul götürür? 50 min pul verdi. Qardaş, bu nədir? Bəs 58.600 bəs yazılıb 50. Dedi, bu şeydir, şapkadır da, 8.600 şapka. Həm sizə kredit verir. Bəli. Həm şapka alır. Şapka alır, bəli. 90-cı illərdə bu proses belə şey var idi. Belə şeylər var idi. Amma indiki şeydir. O gün ona görə də siz mənə inanmırdınız. Bəlkə mən inanmıram. Mən inanmadım ki, 50 minə şapka verməz. Bəli. Adətən 10% idi şapka vaxtı. Bəli. 50 minə 5000 götürürdülər. Siz deyəndə 8600, mən dedim inanmıram sizə. Bu necə belə təkidir? Buyur. Hə, elə o 50 mini də götürdü. Deməli onların bir işçiləri var da, bu bizlə gəldi, notarisə imzaladı, ora bura bizdən bir. Ayda 1260 manat dedi, hər ay sən ödəniş ödəməlisən. Yəni 1260 manat mən ödəməliyəm. İlin də axırı mən pulu təmiz bağlamalıyam. Bu minvalında mən ödəyirəm 1260 manatı. Hər ay. Haradasa 11.317 manat nə qədər pul ödəmişəm. Elə bil, sizə deyim ki, axır bir ayda bir çətinliklər zədə alındı. Dedim də, gecişməm oldu. Bunların rəhbəri zəng elədi mənə. Dedi, bəs ki... Hələ xəbəri yoxdur, hələ nə baş verir? Bilmirəm, hələ mən sizə deyəcəm. Elə bilir, bəs ki, 58 min kredit götürübdü, hələ bir qaydası. Hələ bunun dalında nə yatır arxasında? Görəsiz hələ. Dedi ki, bəs sən görəm gecikdirirsən, verənmirsən. Dedim, qardaş, biraz bax, mənim alacağım var da. Yəni, iş var, güc var, mən qaytarasıyam. Dedi ki, belə eləyək, sən mediasiya təşkilatı bayda yerləşir. Orada barışıq sazışıq bağlayaq. Dedim, bəs o nədir? Dedi, barışdıq da, yəni ki, vaxtı uzadarıq, yəni sən mən verməyim məhkəməyə. Onu niyə mediasiya da eləməliydi? Siz onu elə özünüz də bağlaya bilər də? Hə, də öz aramızda, yəni, belə bu qanun budur. Bunların qanunu var özlərinin, xüsusi özlərinin. Yəni, bir şey demədiniz, yaddan çıxdı. Aha. 58 min pul götdüz. 58.600 yazıldı, 50 min götdüz. 50 mini götdüz. Bəli. Sizə cədvəl verdilər. Bəli. Cədvəldə yazdılar ki, siz 1100 manat, eləmi? 1260 manat. 1260 manat pul ödəməli. Bəli. Bu da bir illik bağlandı müqavilə. Ya, ha, bir ildən sonra bir ildə cəmi cümlətənin 12-13 min pul ödəməli. 12-13 min eləyib, bəli. 50 min bir ilə necə ödəyəcəkdiniz? 50 min. Fırıldaq burdan başlayın. Bəli. 50 mini mən sonda ödəməli idim də, yəni belə danışıqla. Getdik mediasiya, 2023-cü il idi, avqust ayının 16-sı. Dadaşov Qubat mənim dostum, onun adı nazadı. Bunlar da o mənim yadımdan çıxdı sizə deyim. Bunlar mən pul götürəndə mənə dedilər ki, bəs sən bir adam da gətirməlisən. O adamın adına voyn açılmalıdır. Voyn açılmalıdır ki, pulu da yəni bu şəkildə veririk biz. Mən də dostumdur Qubat müəllim, onu deyir. Bərbər. Bəli, bərbər. Məsələn, Qubat müəllimə də xahiş elədim, o da gəldi məndən ora. 50 min verildi Qubat müəllimin adına. Sonra qardaşım qurbana asan imzan olsun, nə bilim, onunla da aldırdılar, nədir, bu ev satan adam məsələn. Amma asan... qardaşım tam başa düşməyəcək, mən indi izlə eləyəcəm, onu niyə eləyiblər? Hə. Niyə üçüncü adamı gətiriblər? Ay, sağ, hə. Deməli, mediasiya şeyə, ora getdi, orada... Barışıqlar, mən olan hüquqşünası gəldi, o da orada iştirak eləyirdi, hüquqşünasları. Grafiki qoydu qabağıma ki, nə qədər də barışıq nə tər olasıdır, nə formada olasıdır. Grafika mən baxdım, gördüm, hər ay 5600 manat mən pul ödəməliyəm. Gedib siz mediasiyada barışıqda... Bəli, bu barışıqdır da, bizi barışdırır. 1260 manat pul oldu. 5000? 5600 manat. 600 hər ay, 13 ay. Mən buna etiraz elədim. Dedim, mən qol çəkənmərəm buna. Bu, mən bunu verənmirəm sizə, qardaş, sən mənə bu 5600 alınmır, mən haradan verəsiyəm bunu belə. Dedi, yox, qız zəng elədi bunların hüquqşünası ki, bəs etiraz müəllim atqaz eləyir, qalib müəllim. Bu götürdü məni yığdı, bəs sən niyə etiraz eləyirsən, sən yoxsa məhkəməyə düşərsən. Mən dedim, qardaş, mən bunu verənmərəm axı 5600 manat hər ay. Mən 1200-ü çətinlik çəkirəm, görürsən. Dedi, sən narahat olma, köhnə yoluna verərik,
Buna imza at. Da indi deyir məhkəməyə düşməsin, iş bölməsin. İmzaladıq biz də onu. Qanununda nə var bunlarda? Birinci ay mediasiyada da barışıq sarışı. Barışıq görmüşük ki, banklarda zatda verə bilmirsən. Məsələn, deyir qardaş 1000 manat verə bilmirsən. Bəli, nə qədər ödəyəcəksən? Bu mansalı ki sən ödəyə bilərsən. Hay yaşa, deyirsə məsələn 300 manat verə bilərəm də indi işim biraz. Həm pis variantda da girə qoyulan evi satırlar, bank öz pulunu götürür. Bəli. Qalanı verirsən. Məntiq budur. Qalanın da budur. Bəli. Birinci ay ödəyə bilmədinsə, barışıqdan sonra. Yəni 5600. Bəli. Bu verir Sabunçuda komissiya məhkəməsi var. Məsələn, ora verir. Orada da yazılır ki, pulu birinci ay ödəyə bilmədiyinə görə evindən çıxardılsın. Evindən çıxmaqdan əlavə, mən ki 12 min pul ödəmişəm, pulu da qaytarılmasın. Mənim evimin 260 min qiyməti var, mənim buna borcum var 69 min nə qədər. Evimin dəyəri də mən tələb eləyə bilmərəm də, yəni buna mənim 70 min borcum var, mənim evimin 260 min qiyməti var. Buna verilsin təmir, mən də heç nə istəyərim, mənə düşmür. Yəni, çıxardım tulluyun evi. Bu qədər... Komissiya məhkəməsi bu qərar verir. Bəli, hamısı bu cürlə qərar verir. Həm buradan hüquq mühafizə orqanlarının diqqətinə çatdıram, həm də ölkə məhkəməsinin diqqətinə çatdıram, həm də tamaşaçıların diqqətinə çatdıram. Mən bir vaxtı bir qrup var idi, bunların izinə düşmüşdü. Hakim qruplar var. Onların özlərinin vəkil şeylər, büroları var. Vətəndaşların işlərini götürürlər, pullu işləri. Birinci, ikinci, üçüncü instansiya məhkəmələrində bunların öz adamları var. Bir kollektivdirlər. Elə çetə qururlar. Bütün işlər bu adamlardan gəlir, keçir. Pulu səndən aldı vəkil. Sən geri deyə bilməzsən ki, mən getdim filan hakimə pul verdim. Heç ki, sən hakimi görmürsən ki, pulu alıb onu ödəyən və sənin işi həll edən vəkildir. İndi bu çetə ki var ha. Əgər komissiya məhkəməsində hakim bilə-bilə ki, sənin cəmi 70 min borcun var. Bəli. Amma əvəzində bu adamın ki, bunda 270 minlik evi var. Hakim sənin evi bütövlükdə əlindən alır verir. Bəli. Bu o deməkdir ki, hakimin orada payı var. Mütləq. Payı olmasa, deməli o çətənin bir üzvü də həmin hakimdir. Yox. Yəni bunlar həm komissiya məhkəməsində. Bəli, bəli. Bu dərəcədə qəddar qərar ola bilməz. La mən Azərbaycan vətəndaşıyam. Mən erməni zadıyam qardaş. Sən mənim evimdə mənim 70 min borcum var ona. Hakimsən də bir vaxt verdin. Yaxşı, sənə bir 3 ay biz vaxt verək. 3 ay ərzində sat evi, 70 minini qaytar bu şirkətin. 10 gündə vaxt verirlər. 10 gün. 10 gün. Bəli, şeyə icraata göndərir. Mən icra probasiya şöbəsinə nə qədər iş var veririk? Birini həll elətdirə bilmirində. Aylarla yox, ilinə sürür. Amma burada da ki, 10 gün. 10 gün. Deməli icra probasiya şöbəsidir, məhkəmədir, notariusdur, bankdır. Bunlar hamısı bir əldə işləyir və bu bəli. Çətə formasındadır. Yəni bu setdir yaradı bu. Bəli. Və set nəzarət altındadır. Kimə nə qədər pul satacaq oradan? Özləri də aydındır da, bu aydındır. Dost tanış da dedi ki, Qalib bəy, bu belə də öyle, bu ciddi məsələdir. 10 gündə çıxarda bilərlər cavab evdən. Vəkil tutdum özümə ki, bu 10 gün müddətində orada yazılır axı ki, şikayət eləyə bilərsən 10 gün ərzində. Və müqavilə bağladıq, elədik. Vəkilim verdi apellyasiya məhkəməsinə mənim işimi. İşə baxılıb, indi vəkil gedib, mən iştirak eləməmişəm orada. Gəldi bəs vəkil ki, Qalib, biz uduzmuşuq. Niyə qardaş? Dedi bəs sən axı evi satmısan ona. Mənə də demirsən, alqı satdı. Onların dedi hüquq. Bəli, onların hüquqşünası dedi sənəti açdı, göstərdi ki, bu evi biz almışıq 160 min manata. Dadaşov Qubada dostuma satıb, qonşuma satıblar. Mən 160 minə güya satmışam bunlara, alqı satıq eləmişəm. Bəli, leasing faktor şirkəti, mənim 260 minli evimi. 160 minə Dadaşov Qubada satıb. O dəllək ki, bərbər. Bəli, bəli, mənim dostuma. Güya Dadaşov Qubada 101 400 manat buna pul ödəyib orada. Dedim ki, verin dosta, burada məqama baxın ha siz. Vətəndaşı aparır, baxır götür, latınca oxumağı yazmağı yox. Dərhal onu imzaladırlar. Evin alqı-satqı yolu ilə satıldı banka 160 minə. 250 minlik, 260 minlik ev satıldı mı? Bank dərhal həmin evi aldığı qiymətə, yəni 160 min manata satır bunların apardığı o bərbərə, böyünü olan adama. Cuya oradan da, bunlar hamısı cuya ilə da, banka pul çəkmir, notariusa pul çəkmir, heç bir şey yox, sadəcə sənədləşdirmə üzərinə gedir hamısı. Cuya, bunlar 160 minə satdılar həmin o bərbərə, bərbərin 160 mini olmadığına görə 102 minini ödədi, yerdə qalan 58 min manatı isə, hansı ki 58 min manatı da 8 min özləri götürüb, 50 min kredit veriblər. Güya həmin o
Bunu ödəmək üçün də kredit ayırırlar buna. 50-58 min kredit ayırırlar ki, o kreditlə bu evin borcunu ödəyəsən. 102 min ödədin axı, 160 mindir burada. 58 min pul qaldı axı. Həmin kreditlə də gör bunu ödəyəsən. Sonra vətəndaş birdən ayılır, bunun evini həm alıb satıblar, həm başqasına satıblar. Ev kirov qoyulubdur. 58 min kirov pul götür, kreditə pul götürdü və o pul ödənə bilmədiyi görə həmin 58 minin müqabilində 260 min ev getdi. Lap tutalım ki, bunlar bunu həqiqətən eləmiş olsa da belə, bu adam həqiqətən də bərbər 102 min manat ora pul ödəyibsə, bunun cəmi 58 min borcu var da, 200 min borcu yoxdur ki. Nəticədə 58 minin dəyərində 258 mini evi götürürlər. Bir il müddətində ki, vətəndaşdan aldıqları kredit var, o 1260 manatda. Yəni o da onu da mənim istəyirlər. Həmin pulu da götürürlər. Vətəndaş birdən ayılır, baxır ki, bu qalmışam göydə. Məhkəmə qərar verib ki, qardaş, evi də boşalt, çıx xoş get. Yo, hələ məhkəmə nə deyir? Evi boşaldılsın, filan tələb eləyənməsən də, yəni heç nə dəyəsən, evindən çıxardılsın, ödədiyi pul da verilməsin ona, nə qədər ki, mən 12 min pul ödəmişim. 7 min manata cərimə yazır. Dədə, 7 min də cərimə yazır. Yəni, gör ha, bu milyonerə mənim evimi, 260 evimi verdi buna 50 minə görə. Lizingə verdi, məni attı bayrağa ailəmlə bir yerdə, biz qaldıqda da köldə bayrağa. Özü elə gəlirlər, ha, elə qoçular, belə-belə şeylər deyirlər, o teatrda deyir, zırpı-zırpı qardaşı var idi. Elə gəlirlər, çox qəddarcasıdır, ya, biz arda yaxşıyırıq, ha, qardaş, belə əzazillik olmaz insana qalır. Mən borcum var, ay məhkəmə, 50 min. Deyirəm ki, qardaş, sən 3 ay vaxt verir, sən pulunu qaytar, saat, neynisə, elə bir yoldan qaytar. Ha, belə şey olar, apellyasiyadan da verdiyi ali məhkəmiyə, ali məhkəmədə də eyni ilə hamısı da o mənim imzamı, qardaşım çəkdiyi imzanı da, hamısı da gözümə soru, imzam var, imzam var. Ha, qardaş, mənim imzam var, indi güllələnmə o zaman gülləliyəsiydi. İnsanam da səhv eləmişəm, dur. Yox, elab, imzam var, ha. Ev satılıb mı 160 minə? Bəli. Verilib mi sonra Kubada 160 minə? Bəli. Bərbərə? Bəli. Bərbər bunu 102 min ödəyib mi? Ödəyib mi? Mənim sənə nə qədər borcum qaldı? 58 min. Bəli. Mənim evimi çıxatdıq onda. 58 min qatdı. Yox, orada elədir, onların müqaviləsində bulan deyil. Elədir bizim müqavilədə. Orada Kubada satılıb ev. Bizim müqavilədə elədir. 102 min pul alınıbdır. İndi Kubat da məhkəmədə deyir ki, mən pul verməmişəm bura. Mən deyirəm, mən pul almamışam. Hakim baxır, 3 dəqiqə, 5 dəqiqə çəkişi vurdu, ha, gələn məhkəməyə. Gələn məhkəməyə qədər bir dənə belə qalın məktub gəlir evə, ev boşaldılsın, filan qanun belə, leasingin filanı belə. Valla belə adam dəhşətə gəlib. Mən buna dedim ki, gəl evi satım. Da görürəm, çox üstümə gəlirlər də. Dedim ki, mən ona demişdim ki, dekabra qədər mən bağlayacağım pulu. Yəni, işim var, gücüm var, hər alasım. Özü nə tər eləyə? Bu məhkəmə ki, üçüncü məhkəmədə yekun oldu, 10 gün vaxt vermirlər. Bunların xüsusi özləri maklerlər var. Töşülürlər. 160, hə, 160 veririk, 170 veririk. Mən evin deyirəm, görmürsən, bu 160 minlik deyil də, yəni sən yaxşı bilirsən bunun qiyməti nədir. Buradan da belə eləyim, mən dedim ki, qardaş, qoy satın, mən sənə 70 mini bağlayayım da, gətirim, adam tapmışam, nəsə də verirəm. Dedi, yox, nə 70, sənə 96 mindir verəcəyim. Boy, bəs məhkəməyə deyirəm, veriləndə iş dondurulur axı o faiz. Dondurulur, hamısı da. Ha, yox, dedi, 96 min. Dedi, manda mən də satmıram. Qutardıq bizim söhbət. Bax, belə olub gəlib çıxmışam sizə. Sizi də ünvanladılar, dedilər belə də. Kömək eləyərlər.